Dövlət tərəfindən ödənilən birdəfəlik sosial müavinətlərdən biri də xalq arasında dəfn pulu kimi tanınan dəfn üçün müavinətdir. Bu müavinət kimlərə verilir, məbləği nə qədərdir və hansı sənədləri hara təqdim etmək lazımdır? Bu xidmət sosial müavinətlər haqqında Azərbaycan Respublikasının qanunun 4-cü maddəsi ilə tənzimlənir. Xidməti həyata keçirən orqan isə Dövlət Sosial Müdafiə Fondudur. Xidmətin həyata keçirilməsi müddəti 10 gündür. Bunun üçün heç bir dövlət rüsumu ödənilmir və həyata keçirilməsi üçün inzibati prosedurlar var. Dəfn üçün müavinət sığorta olunan, əmək pensiyası və ya sosial müavinət alan şəxs vəfat etdikdə verilir. Sığorta olunanlar üzrə dəfn üçün müavinətin məbləği sosial müavinətlərə dair qanunvericiliklə, əmək pensiyaları üzrə dəfn üçün müavinətin məbləği isə əmək pensiyaları haqqında qanunvericiliklə müəyyən edilir. Ölkə başçısının müvafiq sərəncamına uyğun olaraq sığorta olunan vəfat etdikdə onu dəfn etməyə öhdəsinə götürən şəxsə dəfn üçün müavinətin məbləği 146 manat məbləğində müəyyən olunub. Əmək pensiyacısı vəfat etdikdə isə əmək pensiyasının minimum məbləğinin 3 misli, yəni 348 manat 81 qəpik dəfn üçün müavinət ödənilir. Yaşa görə pensiya alan şəxs vəfat etdikdə dəfn xərcini üzərinə götürən şəxsə minimum pensiyasının 3 misli qədər, yəni 720 manat yaşa görə müavinət alan və sığorta olunan şəxs vəfat etdikdə isə 350 manat məbləğində birdəfəlik müavinət ödənilir. Dəfn pulu almaq üçün ölüm haqqda şəhadətnamənin sürəti, haqq hesab cədvəli, protokol, Dövlət Sosial Müdafiə Fonduna ünvanlanan məktub, eyni zamanda şəxsin vərəsəliyini təsdiq edən müvafiq sənədlər təqdim olunmalıdır. Müavinət şəxsin yaşayış yeri üzrə Dövlət Sosial Müdafiə Fondunun yerli orqanları tərəfindən təyin edilir və ödənilir. Ərizənin təqdim edildiyi gün müavinət təyin olunması üçün müraciət edilən gün hesab olunur. Komissiya tərəfindən təyinatla bağlı imtina qərarı qəbul edildikdə 5 gün müddətində səbəblər göstərilməklə müraciət edən şəxsə rəsmi məlumat verilir.